Ukrayna əskəri qənimət götürülən Rus tankını nümayiş etdirib. Əskər Rus tankının olduqca köhnə, bərbad olmasına diqqət çəkib və Rus əskərinin şəraitsiz, istiliksiz, rahatlığı olmayan köhnə texnikalar əlində qaldığını nümayiş etdirib. Əskər əsəbi halda deyib ki, Rusiya texnikası bizimkindən bərbaddır. Budur mu güclü ordu? Suhpoykami, ya da mı, podelimsə? Ustanovki net, radiyka, gəvno starı.